Azərbaycanın devlət bayrağı bütün beynəlxalq təşkilatların icamətgahları qarşısında dalğalanır və Azərbaycanın devlət bayrağı müstəqil Azərbaycanın başının üstündə dalğalanır və bu yüksəklərə qalxmış bayraq bundan sonra heç vaxt enməyəcək. Bu bayraq 1918-ci il 9 noyabrə qədər mövcud olmuşdur. Fətəli xan Xoyski demişdir ki, milli bayrağımız kimi göy, qırmızı, yaşlı rənglərdən Ağaypara 8 güşəli ulduzdan ibarət olsun. İlk üç rəngli bayraq Məhəmməd Əmir Əsusadə onun yoldaşı və dostu tərəfindən tərtib olmuşdur. Göy rəng türkçülüyü, qırmızı rəng müasirliyi və demokratikliyi, yaşlı rəng islamçılığı bildirir. Bayrağın üzərindəki Ağaypara türk xalqlarının simvoludur. 8 güşəli ulduzu isə türkçülük, İslamçılık, çağdaşlık, dövlətçilik, demokratiklik, bərabərlik, mədəniyyətlilik və Azərbaycançılığın simvoludur. Bayraq mənliyimdir, bayraq kimliyim, bayraq öz yurdum, öz sakinim. Bir bayrağa sahib olmaq asan deyil. Millətlə eyniləşən tək sevgi bayraq sevgisidir. Bayraq müstəqilliyin rəmzidir. Dalğalanmasa millət müstəqil sayılmaz. Bu bayraq dalğalandıqca bu ölkə həmişə var olacaqdır. Bayraq bizi bizimlə birləşdirən əbədi bir sirdir. Bayraq günü ən dəyərli günlərdən biridir. Bayrağımızla fəxr edirəm. Hür dalğalandıqca bayrağım hür olar vətənim. Bir kərə qalxan bayraq bir daha enməz.